Salam. Biologiya müəllimi Leyla İsmailova. Qədim rəvayətə görə insanlar meşələri gəzərək çiçəkləyən qıcı axtarırdılar. Onlar qıcının ildə bir dəfə çiçək açdığını bilirdilər. Onlar inanırdılar ki, qıcının çiçəyini tapan insan xəzinə tapıb dövlətli və xoşbəxt olacaqdır. Əslində, qıcı heç vaxt çiçək açmır. Qıcının çiçək açmamasının səbəbi nədir? Bugünkü dərsimizin mövzusu qıcı kimilər, qıcıların çoxalmasıdır. Qıcı kimilər ali sporlu bitkilərə aiddir. Əksəriyyətinin gövdəsi ot şəkillidir. Lakin tropik Asiya, Avstraliya, Mərkəzi və Cənubi Amerika kimi zonalarda bəzi ağac şəkilli formalara da təsadüf edilir. Rütubətli və kölgəli yerlərdə, xüsusən meşə örtüyü altında rast gəlinir. Qıcı kimilərə qıcılar, qatır quyruqlar və planlar aiddir. Qıcı kimilərin kökümsov gövdə və yarpaqdan başqa dəyişən mühit şəraitinə uyğunlaşma əlaməti kimi ilk dəfə əlavə köklər, saçaqlı kök sistemi əmələ gəlmişdir. Çiçəkləri isə yoxdur. Onlar sporlar vasitəsilə çoxalır. Mayalanma prosesi suyun iştirakı ilə gedir. Qədim bitkilər olan qıcı kimilər psilofitlərdən başlanğıc almış və devon dövründən məlumdur. Daş kömür dövründə geniş inkişaf etmiş nəhəng ağaclar olmuşdur. Qıcı bitkisinin quruluş xüsusiyyətlərini aydınlaşdıraq. Qıcıların bədəni bir neçə millimetrdən bir neçə metrə qədər ola bilir. Geniş yayılmış nümayəndəsi olan erkək qıcı çox illik bitkidir. Yeraltı gövdəsi kökümsovdur. Kökümsovlardan əlavə köklər və yerüstü yarpaqlar çıxır. Hər il yazda inkişaf edən erkək qıcının cavan yarpaqlarının ucları spiralvari burulur və zox kimi uç hissədən böyüyür. Tam inkişaf etmiş yarpaqları iri və iki qat lələkvaridir. Yarpağı həm fotosintez, həm də spor əmələ gəlməsində iştirak edir. Fotosintez nəticəsində yaranan üzü maddələrin bir qismi kökümsovda ehtiyat halında toplanır. Çoxalması. Qıcıların çoxalmasında qeyri-cinsi nəsil cinsi nəsillə növbələşir. Getkin qıcı bitkisi qeyri-cinsi nəsil hesab olunur. Əgər yayın ortalarında qıcının yarpağına baxsaq, onun alt hissəsində kiçik, qonur qabarcıqları görmək mümkündür. Onların daxilində sporangilər adlanan kisəciklər yerləşir. Bunların içərisində sporlar yetişir. Yetişmiş sporlar külək vasitəsilə yayılır. Cücərən spordan əlverişli şəraitdə kiçik, yaşıl rəngli, ürək şəkilli lövhəcik, cinsi nəsil, protal inkişaf edir. Protal sərbəst halda yaşayır və torpağa rizoidlər vasitəsilə yapışır. Protal iki cinslidir. Onun torpağa sıxılmış alt hissəsində cinsi çoxalma orqanları olan anteridi, erkək və arxigoni, dişi əmələ gəlir. Anteridi-də spermatozoidlər, erkək qametlər, arxigonidə isə yumurta hüceyrə, dişi qamet yetişir. Spermatozoidlər qamçılarının köməyi ilə yağış suyu və ya şeh damcısında hərəkət edərək yumurta hüceyrə ilə birləşir. Bu zaman mayalanma baş verir və nəticədə zigot əmələ gəlir. Ruşeym, ruşeym kökcüyündən, tumurcuqdan və ilk ruşeym yarpağından ibarətdir. Zigotdan inkişaf edən yeni cücərti özü fotosintez edənə qədər protalın hesabına qidalanır. Müəyyən dövrdən sonra ondan yetkin bitki inkişaf edir. Burada erkək qıcı qeyri-cinsi sporofit nəsildir. Çünki erkək qıcı üzərində qeyri-cinsi yolla çoxalma üçün sporlar əmələ gəlir. Protalı isə qametofit cinsi nəsildir. Onun üzərində cinsi qametlər formalaşır. Qıcı kimlərin digər nümayəndələri çöl qatır quyruğu və plandır. Onlar qıcılardan nə ilə fərqlənir?
Gəlin qatır quyruğunun qoruş xüsusiyyətləri ilə tanış olaq. Çoxonlik ot bitkiləridir. Tarlalarda, meşə və bataqlıqlarda adətən nəm torpaqlarda yaşayır. Daha geniş yayılmış nümayəndəsi çöl qatır quyruğudur. Onun torpaqda budaqlanan uzun, şaxələnmiş kökümsovu olur. Kökümsovdan iki tip zoğ, yay və yaz zoğu əmələ gəlir. Yaşıl rəngli yay zoğu budaqlanan buğumlu gövdəyə malikdir. Onun hər buğumundan üzərində pulcuq şəkilli yarpaqlar olan budaqcıqlar çıxır. Yay zoğu fotosintez edir və onun kökümsovunda ehtiyat qida maddəsi toplanır. Yay zoğu quruduqdan sonra kökümsovlar qışlayır. Yazda onlardan qonur rəngli yaz zoğları inkişaf edir. Onlar fotosintez etmir və kökümsovlarda toplanmış ehtiyat qida maddəsinin hesabına qidalanır. Yazın əvvəlində qonur zoğların təpəsində spor daşıyan sümbülcüklər əmələ gəlir. Bu sümbülcüklərdə sporlar yetişir. Yetişmiş sporlar külək vasitəsilə ətrafa səpələnir. Çoxalma qıcılarda olduğu kimi gedir, lakin onların protalı bir cinslidir, yəni ayrı-ayrılıqda erkək və dişi protallara malikdir. Protallarda anteridi və arxigoni əmələ gəlir. Anteridi də çox qamçılı spermatozoidlər, arxigoniyada yumurta hüceyrələr inkişaf edir. Mayalanma bir damcı suda baş verir, zigotdan sporofit böyüyür. Planlar əsasən iynə yarpaqlı meşələrdə rast gəlinir. Geniş yayılmış nümayəndəsi sancaq şəkilli plandır. Yaşıl rəngli və çoxillik bitkidir. Gövdəsi başdan başa açıq yaşıl rəngli kiçik yarpaqcıqlarla örtülür. Onun uzun və sürünən gövdəsi dik qalxan və haçavari budaqlanan budaqcıqlar əmələ gətirir. Budaqcıqların təpəsində sümbülcüklər inkişaf edir. Sümbülcüklərin içərisində açıq sarı rəngli sporlar yetişir. Onlar yetişdikdən sonra külək vasitəsilə yayılır. Cücərti, protal əmələ gəlir. Üzərində cinsi orqanlar, anteridi və arxigonilər yaranır. Yumurta hüceyrənin mayalanması su vasitəsilə gedir. Mayalanmadan sonra zigotda rüşeym inkişaf edir. Qıjıkimilərin əhəmiyyəti. Məhv olmuş qədim qıjıkimilərin qalıqlarından daş kömür yataqları əmələ gəlmişdir. Daş kömürdən yanacaq kimi istifadə edilir. Ondan həmçinin metal əritmədə istifadə edilən koks, anilin boyası, ətriyyat sənayesində istifadə olunan maddələr və s. alınır. Qıjıkimilərdən həm də dərman bitkisi kimi istifadə edilir. Məsələn, təbabətdə qıcıların kökümsovundan, qurd xəstəliklərinin müalicəsində, çöl qatır quyruğunun sporlarından və yarpaqlarından, dəri yanıqları zamanı, böyrək xəstəliklərinin müalicəsində və qan kəsici kimi istifadə olunur. Qıcıların əksər növləri və planlar nadir bitkilərdir. Onların nümayəndələri qırmızı kitaba salınmışdır. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Gələn dərslərimizdə görüşənədək. Sağ olun.